Investors Investor şirkəti sizi salamlar. Bugün iyul ayının ilk həftəsinin cümə günüdür və dünyada investor olan böyük maraqla gözlədikləri NFP xəbəri açıqlanacaq. Bu göstərici Amerikanın qeyri-kənd təsərrüfatında məşğulların sayındakı dəyişikliyi ölçür və Amerika iqtisadiyyatının cari vəziyyəti ilə bağlı önəmli məlumat verir. İyun ayı üzrə açıqlanan NFP göstəricisi 38 min nəfərlə son 5 il minimum səviyyəsinə kimi düşmüşdü. Ümumiyyətlə, Amerikanın əmək bazarında artım sürəti 2015-ci ilin əvvəllərindən etibarən azalmağa başlayıb. Lakin bugün bazar iştirakçıları NFP göstəricisi üzrə artım sürətinin artacağını proqnozlaşdırılır. Əgər bu göstərici mənfi və ya müsbət açıqlanarsa, valyuta birjalarında doların qiymətində müvafiq olaraq aşağı və yuxarı istiqamətdə güclü hərəkətlik gözlənir. Valyuta birjalarında isə avronun dollara nisbətən qiyməti 1 dollar 11.85 sentə kimi bahalaşdıqdan sonra 1 dollar 10.28 sentə kimi ucuzlaşmağa başlayıb. Lakin hal-hazırda bu iki qiymət aralığında ticarət edilən avron dollar nisbətən qiymətinin növbəti trendini müəyyən etmək üçün bu səviyyələrin yuxarı və ya aşağı istiqamətdə qırılmasını gözləmək önəmlidir. Əgər cütlü üzrə qiymət 1 dollar 11.85 senti yuxarı istiqamətdə qırarsa, 1 dollar 13.05, 1 dollar 13.80 sentə kimi bahalaşa bilər. Əgər qiymət 1 dollar 10.28 senti aşağı istiqamətdə qırarsa, 1 dollar 09.54 və 1 dollar 09.11 sentə kimi ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Funtun dollara nisbətən qiyməti isə 1 dollar 27.95 sentə kimi ucuzlaşdıqdan sonra yenidən bahalaşmağa başlayıb. Cütlü üzrə qiymət, yəni funtun dollara nisbətən qiyməti 1 dollar 27.95 sentin üzərində möhkəmlənməyə davam edərsə, 1 dollar 33.15 və 1 dollar 36.37 sentə kimi bahalaşa biləcəyi gözlənilir. Əks təqdirdə isə cütlü üzrə qiymət yenidən 1 dollar 27.95 sentə aşağı istiqamətdə qırarsa, 1 dollar 24 sentə kimi ucuzlaşa biləcəyi gözlənilir. Investors Investor şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.